Ne beladır düşmüşük, ne beladır düşmüşük, əlacını tapan yox. Çox bəlalar görmüşük, bu bəlaya çatan yox, bu bəlaya çatan yox. Dünya düşüb təşvişə, hər tərəfdə həyəcan. Dünya düşüb təşvişə, hər tərəfdə həyəcan. Mat qalmışam bu işə, pullular da verir can. Mənəm mənəm deyənlər, görəsən hardadılar? Dünyanı zəbd edənlər, indi künc axtarırlar. Bəlkə də bu dünyada çox pisliklər uyanır. Çox heyif ki, boğudda quru ilə yaşda yanır. Hamı deyir bu dünya niyə qəzəblənibdi? Belə deyənlər də var, vay, qiyamət gəlibdi. Bəlkə bu ismarıcdır, bəlkə bu ismarıcdır, düşünək biz dərk edək. Allah sözlə demir ki, pis əməli tərk edək. Gör necə çoxalıbdır, gör necə çoxalıbdır, bir-birin ətin didən. Kasıba gülüb özü, özgə haqqını güdən. Həqiqətən az deyil vicdanın itirənlər. Dünya malından ötürü doğmasın qətl edənlər. Odur günah hələflər Tanrı qəzəbindədir. Gör neçə ata-ana qocalar evindədir. Neyləsin bəs bu dünya? Neyləsin bəs bu dünya? O da yol seçməlidir. İnsanlıq qayıtmırsa insandan keçməlidir. Zəlimxan Yaqub demiş, dərs verər bizə dünya, heç zarafat gəlməsin, gəlməsin sizə dünya. Heç zarafat gəlməsin, gəlməsin sizə dünya, gəlməsin sizə dünya, gəlməsin.